61 min manata 2 sot həyətyanı ərazisi olan 3 otaqlı ev. Həyətində adını sanitar qovşağı da tikilib, üstünə bakı zadı, hər şey qoyulub. Həyətyanı ərazisi bax belə gördüyünüz kimi bağ kimi hissələrdə saxlanılıb, yəni gül çiçəyi, ağac əkmək üçün belə bir görünüşə malik evdir. Qapı birbaşa məhəlləyə açılır. Yerləşmə yeri Binə qəsəbəsi Ülvi yolu deyilən ərazidə. 200 nömrəli marşrutun yolundan bir elə 200 metr ancaq olar məsafəsi var. Evin sağı solu hər tərəfi şkatur vurulubdur. Padvara girmək mümkündür. Daxil oluruq evin daxili interyeri ilə sizə tanış edirəm. Aboy, işıqlar hər bir şeylə bəzədilib. Belə bir mətbəximiz, ölçülər genişdir. Həqiqətən qəşəng ölçülərdir. Bura qonaq otağı, TV stand yeri falan hər bir şey hazırdır və yataq otaqlarımız gördüyünüz kimi. Evimizin sanitar qovşağıdır. Sanitar qovşağının da ölçüsü genişdir. Bu da digər yataq otağı. İşıqlarla da bəzədilibdir. Gözəl evdir, ideal evdir. Qiymət 61 min, real müştəriyə endirimdə olacaq.